biri var idi. O nə film qəhrəmanı idi, nə müğənni, nə də siyasətçi. Amma qısa ömründə onu hamı tanıdı və sevdi. Bu həyatda yeganə təsəllisi anaların, ataların, övladlarını ona təhvil verəndə dedikləri bu söz idi. Göydə Allah, yerdə sən. Yəqin bir insan üçün bundan böyük alqış ola bilməz. Biri var idi, hələ 40 yaşı olmamışdı. Amma bir gün bütün Azərbaycan ondan danışdı. Biri var idi, ömrünün 40-cı baharında günəşi qürub edən Səbinə Mirzəyeva. Cərrah mamaginekoloq Səbinə Mirzəyeva 1978-ci ildə Bakı şəhərində anadan olub. Ailənin yeganə övladıdır. Azərsud Çinti xəstəxanasının baş həkimi Elman Mirzəyevin qızıdır. Anası Ofeliya xanım da eyni peşənin sahibidir. Valideynləri onu tibb sahəsində görürdü. Düzdür, atası qızının özü kimi cərrah olmasını istəmirdi. Amma anası ginekoloq cərrah olmasının tərəfdarı idi. Səbinənin üzərində böyük məsuliyyət vardı. O məşhur bir ailənin qızı idi. Ona görə də gərək çalışıb mütləq ali məktəbə qəbul olmalıydı. Lakin uzun illər hazırlaşdığı o gün ali məktəbə imtahan verəcəyi an gəlib çatdıqda zəhərlənir. Komaya düşür və nəticədə imtahana gedə bilmir. Amma tibb universitetinə qəbul olmaq həvəsi onu növbəti bir ildə müşayiət edir və o nəhayət arzusuna çatır. 2001-ci ildə isə qəbul olduğu Azərbaycan Tibb Universitetini fərqlənmə diplomu ilə bitirir. Universiteti bitirəndən sonra bir il işsiz qalır. Ancaq bu bir il onun həyatında daha ciddi əhəmiyyət kəsb edir. O, ustad həkimlərdən təcrübə əldə edir. 2003-cü ilə qədər Milli Onkologiya Mərkəzində cərrah onkoginekoloq kimi fəaliyyət göstərir. Ardınca arzusu olan Neftçilər Xəstəxanasında cərrah mamaginekoloq kimi işə düzəlir. İşə qəbul olduğundan bir ay sonra ailə həyatı qurur. 2003-2012-ci illərdə Mərkəzi Neftçilər Xəstəxanasında işləyir. 2012-ci ildə Almaniyanın Hamburg şəhərində yerləşən Eppendorf Universitetinin mamaginekologiya kafedrasında yüksək riskli hamiləlik və doğuş üzrə təhsil proqramına yiyələnir. 2013-cü ildən Baku Medical Plaza-da işləyir. Peşəkarlıqda ad qazandığı üçün ölkənin hər yerindən ən riskli hamiləlik keçirən şəxslər onun yanına gəlirdi. Ona görə də Səbinə Mirzəyevanın bütün həyatı həyəcan içində keçirdi. Sonu sızıltılı bir hadisə ilə bitən bu ömürdə nakam ölmə səbəblər axtardıqda mütləq bu məqamı da nəzərə almalıyıq. Elə vaxt olur ki, cərrah ginekoloq 72 saat yatmır. Gərginlik, gərginlik, gərginlik. Lakin o bu işi ehtiyacdan deyil, sevgidən görürdü. Həyat dopingi isə bir-birinin ardınca qucağına aldığı körpələr idi. Hər yeni doğulmuş bir körpə ilə mən saflaşıram. Mən saflaşıram. Hər o doğulmuş körpəni anasından öncə mən alıram qollarımın arasına. Onun yəni ki ona mən toxunuram və sanki çox yəni duyğusal bir hallar yaşayıram mən o hallarda. Yəni ki uşağın ilk ağlamağı, ananın sevincdən gözyaşları. Bəzən bir neçə doğuş yanaşı olduğundan o saatlarla klinikada olmaq məcburiyyətində qalır. Çünki onun başqa seçimi yoxdur. Söhbət insan həyatından gedir. Belə günlərin birində onun övladının Əlifba bayramı keçirilir və Səbinə Mirzəyeva o tədbirdə ola bilmir. Axşam rəfiqəsi ona amansız və qısa bir mesaj yazır. Süleymanın həyatında ikinci Əlifba bayramı olmayacaq. Səbinə Mirzəyevanın valideynləri həyatının ən həssas yeridir. Bu iki şəxsə olan saygısı övladlarına qarşı sevgisindən heç də az deyildi. Bu günləri bilirəm ki, hər ikisi böyük bir fərəhlə baxırlar mənə, böyük bir fərəhlə dinləyirlər. Mənim uğurlarıma ən çox sevinən mən bilirəm ki, o iki insandır. Və mən təbii ki, valideyn haqqı ödənilməz, amma bu günləri əgər onların gözlərini güldürə bilirəmsə, əgər bu günləri mən onların üzlərini güldürə bilirəmsə, əgər bu günləri mənim anam hansısa bir məclisdə oturub və mənə SMS yazır ki, bilirsən burada kim var, sənin filan xəstəvin anası ilə bir məclisdəyəm, səni o qədər tərifləyib. Səbinə
sənət, idman və digər sahələrdə çalışıb məşğulluq qazanmaq rahatdır. Bəs tibb sahəsində işləyərək, saatlarla ekranların deyib əzab çəkən qadınların qarşısında duraraq necə məşhur olmaq, tanınmaq mümkündür? Bu məşhurluğun reseptini isə Səbinə Mirzəyevadan işləyək. Elə bir insan ola bilməz ki, desin ki, mən bir şeyə əmək qoymuşam, mən bir işə can yandırmışam, can amma nəticəsini görməmişəm. Yoxdur, bir işə ki, həqiqətən də ki, məqsəd qoydunsa və həyatında bildinsə ki, sənə nə lazımdır, nə istəyirsən bu həyatından, məqsədin nədir, mütləq və mütləq sən o məqsədi və çatmalısan. Yetər ki, sevəsən işini, yetər ki, istəyəsən işini və yetər ki, hər bir işi sevgi ilə yanaş. Haqqında yayılan bütün məlumatlar, barəsində danışan hər kəs pozitiv sözlər deyir. Hamı ona dua edir, hamı onun üçün gözyaşı dökür. O peşəkarlığı fonunda qazandığı nailiyyətləri kapitala çevirəndə isə ağlına gələn ilk ideya xeyriyyə fondu yaratmaq idi. Hətta bu barədə rəfiqələrindən biri ilə plan da qurulmuş. Elə burdan da onun nə qədər nəcib insan olduğu aydın görünür. Onun dünyaya gətirdiyi yüzlərlə övladın arasında iki övlad da var ki, onları xüsusi qeyd eləməliyik, Süleyman və Tamerlan. Az əvvəl qeyd etdiyim kimi, universiteti bitirdiyi illərdə, yəni 2001-2003-cü illərdə bir müddət Milli Onkologiya Mərkəzində çalışıb. Onkoloji xəstələrlə işləmək həkimlər üçün olduqca ağırlı prosesdir. Əksər pasiyentləri dünyasını dəyişən bu peşə sahibləri xəstələrinə təkcə şəfa yox, həm də təsəlli vermək zorundadır. Belə yerlərdə çalışan həkimlər nakam pasiyentlərinin hər birinə öz ömründən bir neçə dəqiqə, bəzən bir neçə gün bağışlayır. Hələ bir də həkim həssas insanlara əlahiddə sevgisi olan biri olsa, ardını siz təsəvvür edin. Təsəvvür etməyin, Səbinə Mirzəyevanın həyatına baxın. Hər şey aydın olacaq. Əsas işi riskli hamiləlik və doğuşlarla bağlı olduğundan Səbinə Mirzəyevanın qısa ömrünə fasiləsi olmayan uzun bir həyəcan fiti kimi də baxa bilərik. Reanimasiyadan palataya, palatadan cərrahi otağına. O çalışdığı bütün müəssisələrdə işə aşırı sevgi verdiyindən bəzən bu münasibətə adekvat reaksiya görmürdü. Peşəkarlaşmayan tibb sahəmiz, diletant həmkarlar, haqsızlıqlar və s. Təbii ki, bütün bunlar həssas bir qadının səhətinə təsirsiz ötüşmürdü. Onu 40 yaşa qədər saxlayan isə pasiyentlərinin səmimi duaları idi. Bəzi versiyalara görə onun beyninə qan sızmasına səbəb həmin ərəfədə olduğu bir konfransda əsəbləşməsi olub. Lakin bu versiya barədə dəqiq məlumat yoxdur. Ölümündən 2 saat əvvəl Instagramda canlı yayımda olub. Bu zaman həkimin səhhətində xüsusi problem hiss olunmuyor. Yəqin ki, hər bir valideyn Səbinə Mirzəyeva kimi övlad, hər bir övlad da onun kimi bir ana arzuluyor. Amma heç kəs öz əzizinin bu yaşda ölməsini arzulamaz. Onun işıq dolu həyatında arzu olunmaz yeganə şey nakam ölüm idi. 2018-ci ilin 3 aprel tarixində Səbinə Mirzəyeva ilə bağlı qəfil ağır xəbər yayıldı. Öncə onun vəziyyətinin ağır olduğu bildirildi, ardınca isə ölüm xəbəri gəldi. 40 yaşında sağlam bir qadının nə səbəblə öldüyü isə hələ də çoxlarına sirr olaraq qalır. Təbii, ölüm səbəbi beyninə qan sızması idi. Amma beyninə qan sızmasının səbəbi hələ də bəlli deyil. Yəqin ki, onun cavan yaşda qəfil dünyadan köçməsinin səbəbləri arasında az əvvəl dediklərim də var. Digər bir məsələ isə odur ki, nədənsə adətən çox gözəl insanlar bizi bu dünyada çox da şərəfləndirmir. Fələyin qısqanclığı mı, yoxsa Allahın sevgisi mi, hər nədirsə çox güclü bir qüvvə elə adamları aramızdan sakitcə çəkib aparır. Bəli, yüzlərlə ananı, körpəni ölümdən xilas etsə də, gün gəldi, onu xilas edən tapılmadı. Ömrünün ən yaşamalı çağında, 40 yaşında o gözəl simasına qəfil ölüm çöktü. Amma körpələrdən miras aldığı o təbəssümündən də möhkəm yapışdı.
O təkcə sağlam körpələrin deyil, sağlam bir təbəssümün də doğulmasına səbəb oldu. O təbəssüm ki, hələ də müəllifinin öldüyünə heç kəs inanmır.